Salam. Artıq bütün dünya COVID-19 peyvəndinin tədbiqinə start verib. Təbii ki, Azərbaycan da vaksinasiyaya başlayır. İlk olaraq risk qrupu insanlara peyvənd olunacaq. Bu mövzuda insanları maraqlandıran bir çox suallar var ki, biz onu infeksiyon xəstəliklərin və klinik mikrobiologiya uzmanı Fərrux Sədirovla müzakirə edəcək. Xoş gəlmişsiniz, doktor, studiyamıza. Doktor, artıq vaksinasiyaya başlanılır. Bir çox ölkələrdə artıq start verilib. Mən istəyərdim belə bir sual verək ki, COVID-də peyvənd nə dərəcədə əhəmiyyətlidir? Yəni, biz bir ilə yaxındır ki, peyvəndi gözləyirdik. Artıq peyvəndlər var və bu nə dərəcədə əhəmiyyətlidir? Tamam. Fikrimi bu şəkildə ifadə edeyim. Əhəmiyyətindən ziyadə COVID-də vaksinasiya bir qurtuluş yoludur. Yəni, mən keçən dəfə də bizim söhbətimizdə vurgulamışdım. Dünyada pandemiyaların bitməsinin cəmi 3 yolu vardır. Ya virusun özü özünü öldürəcək bir mutasiyaya qədər dəyişməsi, kollektiv immunitetin formalaşması, yəni bunun üçün dünya əhalisinin 70-80% xəstəliyi keçirib immunitet əldə etməlidir və ən effektiv və perspektiv olan yolu vaksinasiyadır. Dediyim kimi, hal-hazırda ən optimal görülən yol da, qurtuluş yolu da vaksinasiyadır. Çünki virusun özü özünü öldürəcək mutasiyası hələ ki söz konusu deyil. Bəzi mutasiyalar qeyd olunub da, amma bu mutasiyalar İlk mülahizələr yoluxmanın daha sürətli artması istiqamətindədir. Hani virusun bu dəyişməsi yoluxmanın sürətinin artırılmasına xidmət edəcək, amma xəstəliyi belə deyək ki, keçirməklə ilgili ağırlaşma risklərini hani müəyyənləşdirməyiblər. Bu mutasiya daha nələrə səbəb olacaq. Vaksinasiya isə bu məsələdə həqiqətən çox önəmlidir. Mən vaksinasiyanın belə deyək ki, qlobal tərəflərindən danışmaq istəyirəm. Şimdi bugünə qədər vaksinasiyayla kökü kəsilən xəstəliklər az deyil. Çiçək, difteriya, tetanus xəstəliyi, bir sürü hepatit xəstəliyi gedərək azalmaqdadır. Yəni, vaksinasiya insanlıq naminə atılan ən böyük effektiv yollardan biridir. COVID-19 ilə əlaqədar vaksinasiyaya gəldik. Bəli, bizim ölkəmizdə vaksinasiyaya hazırlaşır. Dünyada bir neçə növ vaksin artıq 3-cü fazanı tamamlamış vaksinlər var. Üzərində durulan 5 ana vaksin var. Bunlardan təxminən ikisinin təsir mexanizması eynidir və digərləri fərqli təsiri mexanizmaları ilə effektini göstərir. Ya, ümumilikdə vaksinasiya nədir? Bunu başa salmağa çalışım. Vaksinasiya bizim süni yolla immunitet əmələ gətirməyimizə xidmət edən bir tətbiqdir. Bəli. Yəni, iki yolla biz immunitet əmələ gətirə bilərik. Ya xəstəliyi keçirərək, təbii yolla və ya süni yolla immunitet əmələ gətirərək. Bunun üçün də vaksinlərin təsir mexanizmaları, immun sisteminin cavabı qiymətləndirilərək fərqli yollarla hazırlanır. Biz isə Azərbaycan olaraq, bilirsiniz, biz Qlobal Vaksin Alyansına üzv olmuşuq. COVAX şirkəti ilə müqavilələrimiz var və gedişatı yaxından izləyirik. Ölkəmiz üçün ən təhlükəsiz və ən effektiv. Ana prioritet məsələlərimiz öncə təhlükəsizlik və ikinci məsələ isə effektivlik. Vaksinlərin təhlükəsizliyi məsələsi ilə əlaqədar bu istehsal edən şirkətlər faz 3 çalışmasının nəticələrinə görə bunları artıq vaksinlərin təlimatında qeyd edirlər. Təbii ki, vaksinlərin belə deyək, nəzərə alınmayacaq dərəcədə yan təsirləri vardır. Bu, illərlə tətbiq olunan vaksinlərə də aiddir. Qrip vaksini, hepatit vaksini, su çiçəyi, qızılca, məxmərə kimi vaksinlərin də əlavə təsirləri olur. Amma bu əlavə təsirlər keçici və təhlükə oluşturmayan yan təsirlərdir. İnsandan insana fərqli təsir göstərə bilir, yerli və ya sistemik təsirləri ola bilir. Bugünə qədər COVID-19 vaksini ilə əlaqədar faz 3 çalışmalarında yan təsirləri görülən bir neçə qrup oldu və o çalışmalar dayandırıldı, bilirsiniz. Yan təsirlərindən dolayı üst sinir fəlçi kimi bir problemlər ortaya çıxdı. Amma hal-hazırdakı vaksinlərin effektivliyinə və təhlükəsizliyinə zəmanət verir istehsalçılar. Biz həm təbii nəzdində elmi komitə olaraq, həm də operativ qərarcı olaraq da məsələlər ciddi şəkildə incələnir. Həqiqətən də təhlükəsizliyi və effektivliyi yüksək olan vaksini əldə edib tətbiqi planlaşdırılır. Doktor, təsir müddətindən danışdınız. Misal üçün, biz normalda bilirik ki, qrip vaksini hər il bir dəfə vurulmalıdır. Bəli. Yəni, biz belə eşidirik, belə bilirik. Bəs
COVID-19 üçün olan vaksinin təsir müddəti nə qədər olacaq? Bəli. Bir də antiteli qeyd etdiniz biraz əvvəl. Məsəl üçün antitel də bilirik ki, deyirlər ki, minimum 2-3 ay arası, maksimum 6 ay arası baxır kimdə nə qədər yaranır da. İndi bəs bunun vurdurduq vaksini məsəl üçün bunun təsir müddəti nə qədər olacaq? Bəli. Belə deyək, bu bilgilər tamamlanmamış olsa da bəzi mülahizələr var. Dediyiniz kimi qrip kimi viruslarda da mevsimsel xarakter daşıyır grip. Hər qış aylarında, sonbahar və qış aylarında grip epidemiyaları olur və biz vaksinasiyayla bunun 70-80% gripdən yoluxmanın qarşısını ala bilirik. Gripdə olay tamamilə fərqlidir. Çünki gripin hər dəfasında yeni bir ştammıyla, yeni bir növü ilə deyək biz xəstələnirik. Koronaviruslarda da SARS-CoV-2'dən bəhs edirsək, bugünkü COVID-19'dan, bəli, xəstəliyi təbii yola keçirənlərin minimal 3 ay qoruculuğu göstərilib aparılan çalışmalarda. Amma bəzi statistik rəqəmləri də çatdırım. Hani 6 ay keçmiş şəxslərdə belə təkrar yoluxma hallarının 1/2 olduğu göstərilib bir çalışma. Gerçi yetəri qədər çalışmalar yoxdur bu konuda. Yəni əslində xəstəliyi keçirilib də 3 ay sonra təkrar yoluxma ehtimalı çox da yüksək deyil. Vaksinlərin qoruyuculuğuna gəldikdə isə mən bu vaksinin belə deyək, növünə, xəstənin yaşına, yanaşı xəstəliklərinə və immun statusuna da bağlı ola bilir. Çünki eyni peyvənd hər kəsdə eyni cavab əmələ gətirmir. Xəstəliyi keçirən şəxslərdə də bunu görə bilirik ki, təbii yolla keçirən şəxslərin belə bir qismində antitel əmələ gəlmir. Bəzilərində çox cüzi miqdar əmələ gəlir, bəzilərində çox yüksək rəqəmlərdə antitel qeyd olunur. Yəni bu şəxsin immun sisteminin, yəni immunogenitesi deyirik, yəni cavab vermə qabiliyyətinə bağlıdır. Amma inaktiv şəkildə də olsa, güclü immun cavab formalaşmasa belə təmas hafizə hücrələrinin, ya yaddaş hücrələrinin aktivləşməsinə və qoruyuculuğun təmin olunmasına kömək eləyir. Bir də doktor, bir məsələni demək istəyirəm. Misal üçün, burada 3 ölkənin peyvəndindən söhbət gedir. Yəni Amerika, Çin və Almanya. Əgər xəstəlik eynidirsə, burada misal üçün, düzdür, 3 yox, bəlkə bir 13 ölkə də peyvənd istehsal edib bunun satışına başlaya bilər də. Amma bu peyvəndlərin bir-birindən fərqi nə olur xəstəlik əgər eynidirsə? Bəli, tamamilə cavablandırılması gərəkən doğru bir sual. Peyvəndlər tərkibcə və təsir mexanizmlərinə görə fərqlidir. Əsas təsir mexanizmləri insanın antitel yaratma qabiliyyətini aktiv eləməkdir, belə deyək. Bunun üçün də, məsələn, Çinin istehsal elədiyi Sinova qarşısı inaktiv bir peyvənddir. Yəni, öldürülmüş virusun proteinlərini və bəzi komponentlərini vücuda yer edilir və bizim hüceyrələrimiz o virusu görüb ona qarşı immunitet formalaşdırır, antitel cavabı formalaşdırır. AstraZeneca kimi şirkətlərin, Rusiyanın Gamaleya İnstitutunda hazırlanan Sputnik V aşısı isə vektor aşısı mexanizması ilə təsir edir. Bu zaman bölünmə qabiliyyəti tamamən durdurulmuş bir virus, adenovirusa, koronavirusun, COVID-19'un bəzi genləri yapışdırılır, belə deyək, loru dildə başa salacaq olsam. Və o genlər bizim hüceyrəmizin içinə girdikdən sonra o virus vasitəsilə hüceyrənin içinə girə bilir. Çünki hüceyrənin içinə girmə qabiliyyəti olmayan bir genetik material çoxala bilməz. Adenovirus vasitəsilə o bir daşıyıcıdır, düşünün. Bizim hüceyrəmizə girər və o genlər bizim replikativ mexanizmalarımız, yəni RNA dediyimiz, RNT turşusu dediyimiz istehsal mexanizmalarımızdan istifadə edərək öz proteinlərini istehsal edir virus və vücudumuz bunu tanır və dərhal ona qarşı immunitet əmələ gətirməyə başlar. Bunların Rusiya və AstraZeneca dediyim kimi əslində təsir mexanizmaları eynidir, amma burada adenovirusun fərqli ştamlarından istifadə olunur. Bir digər aşı mexanizmi BioNTech-in Almaniyayla istehsal olunan bunların da təsir mexanizması messenger RNA üzərindən, yəni bizim RNT turşusu istehsalı üzərindən yaranan bir immunitet formasıdır. Bəli, dünyada bu mexanizmalar çoxdan bilinən mexanizmalardır və bunlara qarşı effektivlikdə sübut olunub, hələ əmələ gələn antitel miqdarının effektiv olduğu. Məsələn, fərqli rəqəmlər göstərilir, amma 90-95%-in üzərində effektivlik kimi rəqəmlər təqdim edilir ki, bu peyvəndlərin hamısının təxminən effektivliyi bu rəqəmlər civarındadır.
Misal üçün, peyvəndlər var ki, uşaqlar üçün də, böyüklər üçün də. Biz bilirik ki, onları dövlət hesabına, dövlət poliklinikalarında vurdurmaq olur. Yəni, ödənişsiz. Bir də var ki, biz seçirik. Özəl xəstəxanada pulum var, gedirəm uşağıma və ya özüm üçün hər hansı bir, başqa bir ölkənin peyvəndini alıram. Müxtəlif qiymətlərə, orada da bir iki qiymət dəyişir misal üçün. COVID-19 misal üçün peyvəndində də belə hallar ola biləcəkmi? Yəni, insanlara mı veriləcək daha sonra seçim? Yəni, özəl xəstəxanada vurdurmaq istəyirsiniz, dövlətin aldığı vaksini vurdurmaq istəyirsiniz? Bəli. Yəni, ölkəyə, tutalım, dövlət bir ölkənin vaksinini gətirirsə, digər ölkənin də vaksinləri özəl klinikalarda olacaqmı? Belə deyək, COVID-19 dünya genelinde bir pandemiya, yani global bir problem olduğu için devletin nəzarətində ilk başta hayata keçirilməsi məqsədə uyğun olacaktır. Yani çünkü peyvəndin özü də təzədir, xəstəliyin özü də təzədir. Bunun pərakəndə şəkildə özel xəstəxanalarında ve onların yan təsirlərini belə deyək, o statistik məlumatları toplamaq çətin ola bilər. Yani mənim şəxsi görüşümdür. Vaksinin effektivliyi və yan təsirləri belə deyək ki, ortaya çıxana qədər, yəni olacaqsa belə yan təsirlər, yəni dövlət nəzarətində, dövlət nəzarətində olması daha məqsədə uyğun olar. Təbii ki, yetəri qədər təcrübə topladıqdan sonra artıq digər tibb müəssisələrində də fərdi istəyə bağlı vaksinasiya mümkün ola bilər. Bir də peyvəndin məsuliyyətindən danışmaq istəyərdim, vətəndaş məsuliyyətindən. Yəni, misal üçün, biz normalda bilirik ki, peyvənd heç də zarafata salınacaq bir prosedur deyil və biz uşağımızı, özümüzü peyvənd olduqdan sonra mütləq evə gətiririk, kontaktdan azaldırıq. Yəni, uşağı peyvənd edib, harasa bir qonaqlığa biz gedə bilmərik və ya harasa parka, kafeyə, bir əylə yerinə apara bilməzdik. Bu peyvənd, elə o peyvəndlər sırasına daxil olacaq da yəqin ki. Belə deyək, peyvəndləmə zamanı peyvəndlənmiş şəxsin çölə çıxması, digərlərlə təmas etməməsi kimi bir qanun yoxdur. Çimmək, su dəyə bilərmi, dəyə bilməz? Belə bir qanun yoxdur. Lokal təsirləri bəzi peyvəndlərdə lokal təsirlərdən qorunmaq üçün, qıcıqlandırmamaq üçün peyvənd alınan yeri, çünki yerli iltihabı cavab ola bilər. Burada işte oraya təhriş edici maddələrlə, spirt, adikalon kimi maddələrlə toxunmamaq məsləhət görülür. Amma təmas məsələsi heç bir peyvənddə uygulanan bir məsələ deyil. Özellikle eğer biz cansız peyvəndlərdən bəhs ediriksək veya reproduktiv, bayaq bəhs etdiyim RNT üzerinden təsir göstərən peyvəndlərdən bəhs edirsək, diğerlerinden təmasda olmasının bir zərəri olmayacaqdır. Aktiv koronavirus xəstəsi deyilsə, təbii ki, peyvəndləmə öncəsi hər kəs hal-hazırda COVID keçirib-keçirmədiyinə dair yoxlanılmalıdır. Hal-hazırda aktiv koronavirus keçirən xəstəyə, xeyr, peyvənd əks göstərişdir. Çünki dual immunitetin əmələ gəlmə ehtimalı, yəni təbii yola keçirib əmələ gəlmə ehtimalı və prosesi daha da dərinləşdirə bilər, əlavə virus materialı olaraq yerlilən peyvənd. O yüzden xəstəliyi keçirmiş şəxslərin immuniteti varsa, onlara da peyvəndə ehtiyac olmayacaqdır. Antiteli yaranıbsa, ona da olmaz. Xəstəliyi uzun müddət öncə keçirib, hal-hazırda heç bir antiteli olmayan xəstələrdə də peyvənd tətbiq edilə bilər, bunun zərəri olmaz. Canlı peyvəndlər, bəzi immunsupresiv xəstələrdə, immun sistemi zəifləmiş xəstələrlə təması yasaqlaya bilirlər. Əgər ki, evimizdə, ailəmizdə dərin immun sistemi problemi olan bir xəstəmiz varsa, canlı peyvənd sonrası onunla təmasdan qorunmalıyıq. Əgər bizə verilən peyvənd canlı peyvənddirsə. Digər hallarda belə bir tədbirlərə ehtiyac yoxdur. Mən bir sualda maraqlandırım. Misal üçün, indi biz beynəlxalq uçuşlar zamanı COVID-19'un pozitiv və ya negativ olmasına dair bir burun boğaz yaxması cavabı ilə, yəni bu uçuşları həyata keçirilir. Vaksinasiya başlanıldıqdan sonra da bu cürmə olacaq mı? Yəni biz hər hansı bir uçuş etdiyimizdə artıq pozitiv negativdən başqa vaksina dair bir sənəd göstərəcək mi? Yəni mən vaksin olunmuşam, uça bilərəm. Belə bir məsələ söz konusu deyil. Hələ ki. Bəli, belə bir məsələ söz konusu deyil. Çünki bu qanunvericiliklə tənzimlənməlidir. Hani COVID keçirən, vaksinasiya olan şəxslərin səyahət prosedurları necə olacaq və ya heç keçirməyənlər. Təbii ki, bugün tip çox ilerleyibdir. Hani biz basit bir antigen testi ilə, antitel testi ilə immunoglobinlərə baxaraq hal-hazırda xəst olub olmadığını, xəstəliyi keçirib immunitet əmələ gətirib gəlmədiyini, xəstəliyin çox yeni mərhələlərində də PCR yaxma dediyiniz yöntəmlə aktiv xəst olub olmadığını aşkarlaya bilərik. Amma xəstəliyi keçirmiş, antitel əmələ gətirmiş bir xəstənin səyahətində heç bir problem olmamalıdır.
Aydın. Bir de peyvende başlayan ölkələrdəki vəziyyətin şərhlərini bilmək istəyərdim. Yəni, ümumiyyətlə bununla bağlı nə fikir eləşirsiniz? Bəli, bəzi ölkələr kütləvi şəkildə peyvəndləmə proqramına başlayıblar. Bu, hələ ki göstərilən nəticələr ürək açan nəticələrdir. 95%, 97%, 92% civarlarında bir effektivlikdən bəhs edilir. Yəni, bunun üçün hal-hazırda, bu yaxın tarixdə əldə olunan nəticələrdir. Amma 6 ay, 1 il sonra peyvəndin qoruculuğunun nə qədər olduğu ilə ilgili rəqəmlərin dəyişəcəyini düşünürəm. Aydındır. Deməli, vaksinasiya başlanılır düzdür. Vaksinasiya təbii ki, uğurlu tərəfləri çox olacaq. Həkim elə başda çox gözəl vurğuladı ki, yəni bu, koronavirusun qarşısını almaq üçündür. Və bəzi xəstəliklər var ki, peyvəndlərin hesabına, yəni yox olmaq üzrədir və yaxud da artıq yox olub. İnşallah ki, koronavirus da bu virus növlərindən olar, peyvəndin yəni hesabına yox olar. Əlavəniz var, doktor? Yox, çox sağ olun. Təşəkkür edirəm gəldiyiniz üçün və qeyd etmək istəyirəm ki, vaksinasiya söhbətinə, ümumiyyətlə bu müzakirəyə arxayın olub da, maska, məsafə, yəni qətiyyən bu kimi fikirləri kənara atmayın. Mütləq məsafə yenə də qorunub saxlanılmalıdır, maska taxılmalıdır, gigiyenik qaydada əlləriniz yuyulmalıdır, spiritiniz daima üzərinizdə olmalıdır. Çünki vaksinasiya başlanılandan hələ uzun bir müddət sonra biz artıq başa düşə bilərik ki, vəziyyət nəyə doğru gedir? O zaman yalnız, təbii ki, göstərişlərə görə biz artıq maskasız, məsafəsiz sarılaraq, qucaqlaşaraq həyatımıza, yəni normal həyatımıza davam edərik. Qeyd edim ki, studiyada bizimlə bərabər infeksiyon xəstəlikləri və klinik mikrobiologiya uzmanı Fərrux doktor Sədirov idi və çox dəyərli məsləhətlər bölüşdü bizlə. Sağ olun, salamat qalın, məsuliyyətli olun.